İngiltərənin Avropa Birliyindən çıxışı ilə bağlı yeni referendum tələb edən etirazçılar bazar günü ölkənin əsas müxalifəti Leyboristlər Partiyasının illik konfrans təşkil etdiyi Liverpool şəhərinin küçələrində aksiya keçiriblər. Aksiyanın keçirildiyi günün erkən saatlarında müxalifət lideri Jeremy Corbyn bildirib ki, Brexit üçün ikinci səs vermə yerinə ümumi seçkilər keçirilməsinə üstünlük verərdi. Corbyn indiyə qədər Böyük Britaniyanın Avropa Birliyinə çıxması ilə bağlı yeni referendum keçirilməsinə tərəddüdlə yanaşırdı. Bazar günü BBC-yə verdiyi müsahibədə Corbyn bildirib ki, o, Britaniyanın birlikdən ayrılması ilə əlaqədar aparılan müzakirələrdə iştirak etmək istəyir və əgər May, Leyboristlər Partiyasının parlamentdə dəstəkləyəcəyi sövdələşmə əldə edə bilməsə, Corbyn növbədən kənar seçkilərin keçirilməsinin tərəfdarıdır. Böyük Britaniyanın Avropa Birliyindən ayrılması gələn il mart ayında başlayacaq.